bizim ordumuz istenilen vakta Azerbaycan'ın torpaqlarını azad etmeye kadirdir. Ey güdrətli Azerbaycan! Bayrağın ozan, gələbən daimi. Müstəqilliyin əbədi olsun. Azerbaycan güclü dövlətdir və Azerbaycanın güclü ordusu var. İnşallah Azerbaycan ordusu. Bizi koruyor, canlanan. Bizleri hoşbaxt geleceği için feda eden. Azerbaycan askeri. Bastığı yere toprak diyerek geçme tanı. Kişin altındaki nerede kefensiz yatanı. Sen şehit olsun. İncitme, yazıktır atanı. Deme, dünyaları alsan da bu cennet vatanı. Ey güdrətli Azərbaycan ordusu. Bizə qayıt. Qələbə. Xocalının. Üzünü qaldı. Allah. Uşaqların şahsına. Ey mənim ürəyim, canım, mən əziz əsgərim. Azərbaycanım, əziz vətənim, qanımız sənə feda olsun. Vətən sağ olsun. Şanlı Azərbaycan ordusu.